Müdafiə Nazirinin təsdiq etdiyi hazırlıq planına əsasən, ehtiyatda olan hərbi vəzifəllərin döyüş fərdişlərini təkmilləşdirmə məqsədi ilə Ənsaylı hərbi hissədə keçirilən təlim toplanışı davam edir. Təlim çərçivəsində Şəxsiyyət Baş İdarəsinin Yoloji İş və Mənəvi Psixoloji Təminat Dairəsinin rəis vəzifəsini icra edən polkovnik Elşad Əbilov toplanışın keçirildiyi hərbi hissəni ziyarət edib. Çalışçıların qayğıları ilə maraqlanıb, ehtiyatdan çağırılan hərbi vəzifəllərlə görüşən polkovnik Əbilov təlim toplanışlarının əhəmiyyətindən danışıb bildirilib ki hərbi vəzifəllər xidmət zamanı qazandıqları döyüş vərdişlərini, təcrübələrini unutmamalı, istənilən döyüş şəraitinə mənəvi-psixoloji hazırlıq olmalıdırlar. Görüşdə həmçinin milli mənəvi dəyərlərə sadiqlik, dövlətçilik və vətənpərvərlik ruhunda maarifləndirici söhbətlər aparıldı.